Gəncədəyik. Ölməz Nizaminin məqbərəsinin astanasındayıq. İstanbul Azərbaycan Kültür Evinin dəyərli üzvləri ilə İstanbuldan və Türkiyənin Anadolu'nun ayrı-ayrı nöqtələrindən Azərbaycana gəlmiş dəyərli soydaşlarımızla, qandaşlarımızla bərabər biz gəlmişik. Gəncənin də ilk ziyarətimizi məhz bu məkandan, Ölməz Nizami Gəncəvinin məqbərəsindən başlayırıq. Ruhu şad olsun. Qonaqlarımız da Gəncəyə xoş gəldilər. Hoş bulduk. Hal-hazırda müşahidə etdiyimiz o məzar Ölməz Nizaminin dünya ədəbiyyatına təmsil etmiş Sirlər xəzinəsi, Xosrov və Şirin, Yedi Gözəl, Deyir Məzlum və İskəndər Naməhd kimi möhtəşəm əsərlərə müəllifi Nizaminin məhz məqbərəsi buradadır. Məqbərə üzərində restorasiya olunub və məqbərənin inkişafı belədir. Divarlarda da müşahidə etdiyiniz Nizaminin əsərlərinin iki əlifbada, həm əski əlifbada, həm də latın əlifbasında yazışıdır. Nə qədər xəzinə başladı gecə, o şəhərdə gecəsi yox oldu Gəncə. Gəncədə 12-ci yüzyıllıqda bir zəlzələ, yəni deprem olmuş. O depremin sonucunda Gəncə tamamilə dağılmış. Göl gördüyünüzdə bəzi mənbələrə görə həmin depremin sonucunda yaranmış ilahi bir hadisə olaraq. Gəncədə, Nizami Gəncədə öz əsərində həmin depremə, həmin zəlzəliyə işarə edir. Ey yarlığa ən hünərli xaqan, sənsən bazarında Əqrə Sultan. Bunu da yəqin ki, Sirlər Xəzinəsi əsərindədir. Nizaminin hər əsərindən burada müşahidə etdiyiniz kimi müşahirələr var. Səndən kişi qalması olsa bir şam, söncü özünün yeri ilə o tam. Nizami bütün əsərlərdə başta yazsa da, Azərbaycanda onu tərcümə edirlər və bunlar bütün əsərləri tərcümədən alınmış. Kəndi məzəmdə, Nizami məzəmdə. Yəni, burada mı yaşayırsın? Burada mı, burada yaşayırsın? Azərin kökü öyle mi? Gəncədə doğdu, Gəncədə də bir yana gördü. Allah rəhmət eləsin. Türkçədə fars deyil ki, fars deyil. Yox, dil, məsələn, Mövlanı da fars. Fars da yazmış ama Türkçə. Ama Mövlanı da fars da yazmış. Belə şeylər var. Fars. Yani zaten həmin dönemde edebiyat dili, edebi dil fars deyildi. Ona göre evet, Nizami Gəncəvinin türbesini ziyaret etmiş bulunuyoruz. Ruhuna Fatiha okuduk, Allah rahmet etsin diyoruz. Ve gerçekten yine çok duygulandık. Şöyle Leyla ile Mecnun'un yazarını günün birinde ziyaret edeceğimi hiç hayal edemezdim. Öyle bir hayalim gerçekleşmiş oldu. Kendi kendime çok bana böyle bir şey bahşedildiği için şükrediyorum. Çok mutluyum. Türk Edebiyatı'nda özellikle Türkiye'de Genceli Nizami olarak tanıdığımız lisede, üniversitede derslerimize konu olan büyük şair Genceli Nizami'nin bugün türbesinde olmaktan son derece mutluyuz. Kendisinin eserleriyle, dile getirdiği vecizeleriyle, şiirleriyle ne kadar dolu ilim insanı ve aynı zamanda çok başarılı bir şair olduğunu biz kilometrelerce ötede Anadolu'da tanıdık. Şimdi dünya gözüyle görebilmiş olmak da bizim için büyük mutluluk. Teşekkür ederiz. Burada sizin müşahidə etdiyiniz Nizami Gəncəvinin heykəlinin yanında olanlar Nizaminin əsərlərinin personajlarıdır. Birinci əsər Fitnədir. Fitnə gördüyünüz kimi bir kadın olmasına rağmen 40 pləkəni həmin o arkasında öküzlə yürüyərək gedirmiş. Onu Nizaminin əsərindədir. Bu da Şirindir, o da Fərhaddır. Yəni Fərhad və Şirin haqqında duymuşsunuz. Nizaminin ikinci əsəri Xosrov və Şirindir. Xosrov və Şirin də müşahidə edirsiniz burada. Hüsrəv deyərsiniz siz. Nizaminin üçüncü əsəri önəmli əsərlərindən biri Yeddi Gözəldir.
Yedi Gözel'in de burada. Siz müşahede edirsiniz. Kuşları niye koymuşlar oraya? O bu baykuşlar da yani səhranın əlamətidir. Yəni səhran çölün əlamətidir. Bir də Leyli və Məcnun siz müşahidə edirsiniz. Leyli və Məcnun əslində Leyli və Məcnun ilk yazarı Nizami Gəncəvidir. Ondan sonra onu Füzuli də yazmış. Sonra Əmir Xosrov Dehləvi də yazmış, amma Füzuli onun birinci yazarıdır. Bu müşahidə etdiyiniz Füzulinin Nizaminin əsərlərinin personajlarıdır. Burada ətrafında gördüyünüz kimi. Nizami'nin eserlerini çoğunu okumuştuk. Ancak biz onu Fars edebiyatının bir mensubu olduğunu zannediyorduk. Tabii bu bizim ayıbımız. Aynı zamanda da Azerbaycanlıların ayıbı. Çünkü yeteri kadar tanıtmamışlar. Bu vesileyle tanıdık. Çok memnun olduk. Türk olması ayrıca bizi onurlandırdı. Gezi'den çok memnunuz. İnşallah bundan sonraki gezilerimizde sizleri de aramızda görürüz. Sizler bizi gezdirirsiniz. Her şey için çok teşekkür ederiz. Ben Nizami'nin şair olduğunu bilirdim. Farsi şair olduğunu biliyordum. Azeri şair olduğunu bilmiyordum. Ama iyi oldu buraya geldiğimiz. Öğrendik Azeri şair ve Azerbaycanlı. Çok memnun olduk öğrendiğimize. Bundan sonra kitaplarını okuyacağız inşallah. Bir daha nasip olursa bir daha geleceğiz. Evet, şu anda Nizami Gencevi Türbesi'ndeyiz ve gerçekten bu kadar bu yaşta ben Azerbaycan'a geldim. Bu türbeyi ziyaret ettiğim için çok mutluyum. Çocukluğumuzdan beri bildiğimiz birçok hikayenin Nizami Gencevi tarafından ilk kaleme alındığını öğrendiğimiz zaman çok şaşırdık. Bundan sonra artık bu hikayeleri bu gözle izleyeceğiz. Yani bir Türk şairinin, bir Türk bilginin bunları yazmış olması bizi çok mutlu etti, sevindirdi. Artık hikayelere bu gözle bakacağız ve herkese böyle anlatacağız. Çok mutluyuz. Bakü'den sonra bugün de Gencevi'yiz. Genceli Nizami'nin evinde, müzesinde ve türbesini ziyaret ettik. Gerçekten çok güzel. Bizim hep edebiyat derslerinde okuduğumuz 5 tane hamsesi olan çok önemli bir şair. Fars edebiyatını, Farsça şiirlerini yazmış. Türk edebiyatını gerçekten çok önemli bir şair. O yüzden çok mutluyuz. Şimdi mutlulukla gezeceğiz. Bizleri çektiğin için Cavit sana da çok minnettarız. Gerçekten çok güzel çekimler yaptın. Bütün gezimiz boyunca yanımızda oldun. Çok teşekkürlerimizi iletiyoruz. Bizim bundan sonrasında da yine birlikte olacağız. Nizami Gencevi mekberesi burada. Gence tarihen burada olmuş. Nizami Gencevi de burada yaşamış. Nizami Gencevi doğulmamıştan 2 yıl önce burada büyük bir deprem olmuş. Ve depremde eski Gence tamamıyla dağılmış. Batmış eski Gence. Hal-hazırda yaşadığımız indiki Gencemiz yavaş yavaş indiki Gencemiz yaranmış. Ve eski Gence depremden sonra tamamıyla 1139. yılda Nizami Gencevi doğulmamıştan 2 yıl önce sentyabr ayında deprem olmuş. Ve Gence dağılmış. Nizami Gencevi de bu ərazidə Şıx düzündə, yəni Şıxlı düzündə bu ərazidə doğulmuş, bu ərazidə bütün əsərlərini yazmış həbsini və öz baba yurdunda burada dəfn olunmuşdur Nizami Gəncəvi. Sonra Gəncə hal-hazırda yaşadığımız Gəncə 5 il ərzində, 1606-cı yılda yaranmış Gəncə, Qəbir şəhərdən biraz uzaq olduğuna görə, diqqətdən kənar olduğuna görə, həm 17-ci əsrdə burada Nizami Gəncəvi sərdabəsi, yəni ailə qəbirstanlığına burada öz hesabına paralar yığılırmış Nizami Gəncəvi. Ətraf tərəfi köylərlə, kasıblarla paylanırmış. Evet. Sonra indiki Gəncə yaranandan sonra Qəbir şəhərdən uzaqlaşdığına görə Gəncəyə olan üsyan, xanlıqlarda olan üsyanlar olurdu Gəncəyə. Ailə qəbirstanlığı sərdabə qismən dağılmış. Buna görə 1922-ci ildə bizim öyrətmələrimiz komissiya tərtib etmiş ki, Nizami Gəncəvinin qəbrini qazıb şəhərin mərkəzinə aparsınlar. Şah Abbas məscidinin yanına. Qəbirdən Nizami Gəncəvini qazıb götürmək istəyəndə görürlər ki, arada 800 ildən artıq keçsə də Nizami kəfən yerinə bükülmüş tirməşal xarab olmayıbmış. O şalın az bir hissəsi bugünkü gündə yenə Bakıda Nizami Muzeyində saxlanılır. Və orada gördüyünüz əsərləri var, Göygölü rəmzi forması var. Depremdən sonra Nizami Gəncəvidə doğulmuş, Göygöldə yaranmış depremdən sonra.
Orada öğretmenler gelirler, orta okul öğretmenler, Nizami Gəncəvi haqqında açıq dərslər keçirlər. Məqbərənin arxa tərəfində Nizami Gəncəvinin annə və babasının qəbri var, yəqin onu gördünüz. Bu gördüyümüz muzeydə 2013-cü ildə 870 illiyə görə yenidən qurulmuş muzey. Öncəliklə muzeyin fəaliyyəti var idi, Nizami Muzeyi. Şəhərdə Nizami Gəncəvi, Nizami kinosu da həmin muzeydə çəkilmiş. Nizami filmi də çəkilmiş muzeylə. Ancaq muzey istəmişlər ki, bakanlıqlar məqbərə muzeyinin yaxınlıqda olsun. Ona görə burada yeni muzey yapılmış, şəhərdən muzey işçiləri köçülmüş bura. 870 illiyə görə Heydər Əliyev fondunun dəstəyi ilə, Heydər Əliyev fondu yardımı ilə bu muzey, məqbərə hamısı yaradılmışdır. Gəncəyə gələn bütün yüksək vəzifəli adamlarımız həbsi gəlib Nizami məqbərəsi ziyarət edirlər. Və aynı ilə tək Azərbaycanda yox, bütün dünyanın hər yerində Nizami Gəncəvinin tədbirlərinin kesilməsi, büstünün qoyulması. Gördünüz bu foto şəkillərin hamısı buradandır. Buyurun, çıxar ikinci mərtəbəyə. Nəsə, burada toxunmuş ipək halıdır. Nizami Gəncəvinin əsas 5 əsərini, daha doğrusu Xəmsənin həbsi burada toxunmuş. Hətta valideynlər qızlarını köçürəndə Quran kitabını üstə qoyub Nizami Gəncəvinin 5 əsərini Xəmsəsini qızlara cehiz verirlərmiş. Yenə adət-ənənə davam edir. Yeni ailə həyatı quranlar evlənməmişdən öncə gəlib Nizami məqbərəsini ziyarət edirlər. Bu halı da Gəncədə toxunmuş Nizami Gəncəvinin öz... Nə zaman toxunmuş? 2013-cü ildə. Həbsi 2013-cü ildə toxunmuş 870 illiyə görə. Nizami Gəncəvinin özüdür. Bu da 5 əsas əsərləridir Nizami Gəncəvinin. Hansı ki 5 əsərin həbsi də indi burada sərgidə var, mən sizə anlataram. Burada gördüyünüz Nizami Gəncəvi arşınal əyləşmalarıdır. Evet. Nizami Gəncəvi 5 əsərini təmsəsli olub, elmi dil, farsli olubdur. Buna görə Nizami Gəncəvi də farsində məcburən yazmış. Hətta Şirvanşah hökmdarı 1-ci Ahəsən Nizami Gəncəvində namə yazmış ki, Leyli Məzmun əsərini qələmə alsın, fars dilində bəzək versin. Nizami Gəncəvi çox ürək ağrısı keçirmiş və Nizami Gəncəvi o dövrün mühitinə uyğun olaraq məcburiyyət farsını da yazır. Bu ikisi gördüyünüz Qurani Kərimləndir. Nizami Gəncəvi hər bir əsərini yazanda Peyğəmbərimizə iltifat etmiş və Qurani Kərimlən yazmış. Bu birisindən deyir, gördüyünüz Xəmsədəndir. Onu da deyim ki, Nizami Gəncəvi Gəncədən heç bir yana getməmiş, burada yaşamış. Nizami Gəncəvinin ölümündən sonra 12-ci əsrdə mədrəsədə öyrətilən o mədrəsədə öyrətlərin həmsi Nizami Gəncəvin yazdığı Xəmsədən idi. Nizami Gəncəvi heç bir yana getməmiş, ancaq Dərbənd hökmdarı Nizami Gəncəviyə ən gözəl xanımı Dərbənddən Afaqi Gəncəyə hədiyyə göndərmiş Nizami Gəncəviyə. Nizami Gəncəvi də onu qəbul etmiş, öz xanım qulub xidma yardımcısı kimi, xidmətçisi kimi yox, öz xatını kimi, həyat yoldaşı, karısı kimi qəbul etmiş. Bir oğlu olmuş Məhəmməd, ancaq həyat yoldaşı tez dünyasını dəymiş xanımı. Buna görə Nizami Gəncəvi sənsiz şeirini, Xosrov Rəşid Nəsərinin Afaqi Qaburuna yazmış. Nizaminin əsl adı İlyas Yusif olmadı. Nizami sözü özünə təxəllüs götürmüş, sözü Nizama salıb nəzvəcəşməkdir. Asıl deyirsiniz. Səti Gəncəvi rübayı yazır, öyrətmən olur, şeirlər yazır və musiqi öyrədir və ailəmə şahmat oyunu oynamaq Məsəti Gəncəvi olur. 12-ci əsrdə Gəncədə yaşamış. İndi Məsəti Gəncəvinin yaradıcılığının 900 illik yübileyinə görə Gəncədə Məsəti Gəncəvi muzeyi də yapılmış. Aktifləşdi mi? Bəli. Onu da deyim ki, İpək yolu Gəncədən keçirmiş. Dəvə karvanı hep gəlirmiş Gəncədən keçəndə karvan sarayın qarşısında dayanırmış. Həftənin 4-cü günləri dayanırmış Şahabas meçidin yanında. Oradan yeraltı keçilərmiş banyaya, Türkiyə hamam banyası var. Oradan Şahabas məscidin yanından keçilərmiş, Şahabas məscidin, Şahabas tərəfindən yapılmış məsciddə keçilərmiş banyaya, banyada təmizlənilərmiş və cümə günü gəlib məsciddə ibadət edirlərmiş. Şeyh Bahədin banyanı elə yapmış ki, 3 mum ışığında, şam ışığında banyanı sitmək olurmuş. İndi bu siri tapan yoxdur. 3 şam ışığında? Banyanı, bütün banyanı silirlərmiş. İşin ısıtılmış. Isıtılmış. Evet. Suyu sıcak yapıyor. Şirazda da öyle bir şey olur. Evet. Sonra gelme, olup parmağı koyuyorlar, şam sönüp, sonra yandırabilir miyim? Yandırabilir miyim? Yani bu evci hala kapanıyor. Tamam.
Nizami'nin el yazmalarıdır. 19. əsr aydı olan məişət qablarıdır, hansı ki evlərdə işlənmiş. Bu da kopya mı orijinal? Kopya, kopya. Kopya onların. Orijinal bir dənə burada görmüyoruz. Rusya ailesi o. Kütüphanesindeymiş. Kız babası. Ben oğlan babası olur. Diyor ki ben kızıma diyor üç köyün oğlan babası oğlan babası kız babasından cehiz istiyor. Evet. Ha. Oğlan babası kız babasından cehiz istiyor. Kız babası da deyir ki ben öz kızıma üç köyü cehiz verə bilərəm. Bilirim. Oğlan babası da deyir ki mənim nəyimə gərək sizin üç köyün. Nə qədər ki Nüşravan burada şahlıq edir. Şah kimi burdadır. Yaşadır. Üç yaşayır. Üç yox bütün köylərin hamısı qalacaq baybuşlara. Yəni viran olacaq da bizə Bizə aid olacaq. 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 Gedəndə, ova götürəndə, balaca bir ceylanı görəndə, gürü görəndə, sorur ki, bu gürü necə vursun? Fitnə deyir, sar ayarını, sar qularına vur, bağladı. Onda Bəhram gör, birinci daş atır. Ceylan qularını qaşıyanda, oxuma görsüz qularını vur. Leylanı, Hüsyanan, Leylanı alsın məzununa, bu da ala bilmir. Və gəlir, görür ki, Leyla balaca, boy, o qədər də gözəl olmayan bir xatındır. Onda Nizami deyir ki, sən Leylaya Məcnunun gözündən bax. Nizami gəncəlinin Leyla insanlardan keçir, bu hayvanlarla yaşayır Məcnun. Məcnun əsladır. 870 yıllık yübüleyini UNESCO'nun ve Heydar Aliyev fonu yardımıyla Fransa'da yapılmış. Ve orada olan şekiller var. Davetiyedir, tanıtım kartıdır. Nizami'nin məqbərəsini və Nizami Muzeyini ziyarət elədik İstanbul-Azərbaycan Kültür Evinin dəyərli üzvləri ilə. Hal-hazırda yolumuz Gəncənin məşhur imamzadəsinədir. Öz tarixi ilə hər zaman diqqətləri çəkib. Bizim dostlarla bərabər, soydaşlarımızla bərabər Gəncəni Cumhuriyyətimizin 100 illiyində, Cumhuriyyətimizin ilk paytaxtı olan Gəncəni dostlara tanıtmamız davam edir. Soydaş proqramında da biz sizlərə bunu təqdim edirik. Hal-hazırda Gəncə imamzadəsindəyik. Yəni, Gəncənin imamzadəsi təkcə dini tərəfinə görür, həm də tarixi tərəfinə görür çox önəmlidir. Və İstanbul-Azərbaycan Kültür Evinin xətti ilə Cumhuriyyətimizin 100 ilinə gələn soydaşlarımız da bu imamzadəyə təşrif buyurdular. Və həm imamzadəni ziyarət edəcəklər, həm də burada mən şəxsən hər zaman gələndə Cumhuriyyətimizin Şeyx Rüslamı Pişnamazzadənin məzarını hər zaman ziyarət edəcəm. Bugün yenə də ziyarət edəcəm və dostlarımızla bərabər onu ziyarət etmək hər birimizin borcudur. İmamzadəyə ziyarətə gəldik və ziyarətimizi qəbul olsun. Tamam. Ha, İmam Zadenin şeyi mi? Türbesi. Tamam, İmam Zade'ye bir dua edelim. Baş tarafını. Hacı olur, bir dua. Kaç tura atacağız? Bir tura. Bir dolanalım. Bir hamite tavaya götürelim. Sonra bir Türk olanı zedeleyebilir miyiz? Askeriye şeker de alıyorsun, buradan götürüyorsun. Bir şey istiyor muyuz? Var diyor mu? Yediğiniz varsa şeker alalım. Ama bir gün getir tekrar suya koymak lazım. Ben Amir geldik, çok mutluyuz. Azerbaycan'da İmamzade Camisi'ne çok güzel yapılmış. Hayran kaldık. İnşallah bir daha nasip olur.
bu cami çok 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 zarif, çok dikkatli, çok emekli. Halıları başka bir güzel, duvarları başka güzel, süsleri başka güzel. Gerçekten çok değerli bir eser. İnşallah bu hiç bir zaman bozulmasına hep böyle kalsın. Millet gelsin, ziyaret etsin. Çok beğendim, çok beğendim, çok. Söylediğim kimi Gence İmamzade hem de Azerbaycan Halk Cumhuriyeti'nin, yani bu yıl 100 yılını kaydettiğimiz Azerbaycan Halk Cumhuriyeti'nin ilk Şeyhülislamı olmuş. Şeyhülislam Mehmet Əlioğlu Pişnamazzadənin sərdabəsinin olduğu yerdi. Gerçekten həmin dönemin dindarları da, ruhaniləri də Azerbaycan çox Mehmet Əmir Rəsulzadənin kənarında, Nəsib bəy Yusuf bəylinin, Şeyh Samanlıların, Ziyad xanoğulların kənarında Azerbaycan Xalq Cumhuriyyətinin qurulmasında müstəsna rollar olub. Biz də sizlərlə bərabər bura gəldik, ziyarət etdik. Ruhları şad olsun deyək. Axundun da, Şeyhülislamımızın da ruhu şad olsun. Bütün Cumhuriyyət qurucularını burada saygılanırıq. Allah rahmet eylesin. Əziz izləyicilər, Gəncənin gündüzü kimi axşamı da gözəldir. Hal-hazırda dəyərli soydaşlarımızla İstanbuldan, Anadolu'nun ayrı-ayrı bölgələrindən gələn soydaşlarımızla bərabər Gəncənin mərkəzindəyik. İlk gedəcəyimiz yer də Cavad xanın məzarıdır, Cavad xanın türbəsidir və ondan sonra Şahabbas məscidi və şəhərin baş meydanını ziyarət edəcəyik bizim qonaqlarımızla. Gence çok güzel bir yermiş. Bakı çok kalabalık ama Gence çok daha güzel bir yermiş. Tanıyacağız. Daha çok erken yeni giriş yaptık. Sakin güzel bir şehre benziyor gerçekten de. Işıltılı, güzel. Yürüyün, gelin, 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 gelin. Bugün biz Nizami'ni, Ölmez Nizami'ni ziyaret ettik. Ama Gence diyerken ilk akla gelen isimlerden biri de Cavad Xan'dı. Cavad Xan Gence'nin gayret simboludur. Cavad Xan Gence diyerken Cavad Xan'ın şücaeti, dirayeti ve tabii ki Cavad Xan'ın igidliği ilk göz önüne gelir. Cavad Xan Ruslara karşı, Rus çarına karşı ve Rus çarının koşuluna karşı her zaman direndi ve son ana kadar olur, o kadar olur. Yani ama son ana kadar Gence'ye sahip çıktı ve son anda da şehit oldu tabii ki. Ona göre Gence'nin en merkezinde Cavad Xan'ın burada mezarı var, anıttı türbe, evet mezarı buradadır. Yani onu rahmetle anırız. Burada bir sizinle toplu foto şekil çektirek. İzin verirsen bir tırnak arası bir şey. Buyurun söyleyeyim. Hikmet Bey. Şimdi bu Cavad Xan'ın Gence Hanlığı döneminde Ruslar bu Kuzey Azerbaycan'a girme çalışmaları içerisindeler. Şeki'yi işgal ediyorlar ki hiçbir han oraya yardıma gitmiyor. Ondan sonra buraya yükleniyor. Karabağ Hanı resmen Ruslara destek veriyor. Burası işgal edildikten sonra Karabağ Hanı'nın da burada Cavad Xan o mücadelede savaş süresince kendisi de oğlu da gelini de ellerinde silahlarıyla ölenlerin arasındadır. Ama ilginç olan o gelin Karabağ Hanı'nın kızıdır. Ve Karabağ Hanı daha sonra orayı da Ruslar ele geçirince Kundak'taki bebeğine kadar hepsini katletmiş, soyunu kaldırmıştır ortadan. Yani bize biz ganim diye bir söz var Azerbaycan Türkçesinde. Şimdi oysa bu hanlıklar bir araya gelseydi Rusya'nın buraya girmesi mümkün değildi yani. Ama, çünkü ama bir şey söyleyeceğim, tipik Türk. Kardeş kavgası evet. Olmadan olmaz. İşte maalesef yani Reben Hanlığı da, Gence Hanlığı da, Karabağ Hanlığı da çok güçlü hanlıklardır. Mesela Şeki Hanlığı, Derbent,
bunların hepsi hanlıklar küçüldükçe küçük lokmalara dönüyor. Parçalar ve yönet. Hepsi o. İşte o yüzden de bugün Sovyetler bile Cevat Han'ı yok edememişler burada. Bakın Rusya'ya karşı savaşmış sonuçta. Sovyetler Birliği döneminde bu adamı yok edememişler. Bunun mezarı, makberesi burada kalabilmiş. Halkın sevgisine mahzar olmuş ve bir de altını çizerek bir şey söylemek istiyorum. Azerbaycan'da Türk kimliğini en yüksek seviyede savunan nokta Gence'dir. Gence'nin yani o milli kimlik noktası çok güçlüdür. Bugün de öyledir. Teşekkür ederim. Evet. Tamam. Teşekkür ederim. Gence'nin, Gence tarihinin ayrılmaz sitesi olan Şah Abbas Mescidi'ne geldim. Değerli konaklarlar. Burası Şah Abbas Mescidi. Şimdi divarlarını göreceksiniz. Bu divarlar Rus toplarının bile şuna gelmişler. Rus toplar bile zaman zaman buranın divarlarına sokulmuş. Gelin. Şah Abbas Mescidi bura. 1602 yılında inşa edilip Şah Abbas'ın fermanıyla Şah Abbas Sefevi Şahı'dı bilirsiniz. Sefevilerin esası 16. əsrin əvvəlində Sefevilər dövlətinin əsası 16. əsrin əvvəlində qoyulub Şah İsmail tərəfindən. Şah Abbas da Sefevilərin səfəvi 4. 5. şahıdır. Şah Abbas'ın əmri ilə bura tikilib Şeyh Bahəddinin layihəsi əsasında. Deməli 500 ildən fazla buranın 500 ildən artıq tarixi var. Bugün də açıldı. İnsanlar ibadətlərini edir. Hər zaman açıq olur. Orada bir daha dedim, bir daha təkrar edirəm ki, bu məscid zaman zaman Rus toplarının belə hədəfində olub. Yəni Gəncənin bir direniş rəmzidir. Şah Abbas məscidi və hər zaman da Azərbaycanın özəl bir ibadətgahlarından biri olub. Eyni zamanda Gəncənin də fəxr ediləcək məkanlarından biri. Bu kubbesi yıxılan burası deyil, değil mi? Evet, bir yerdə yıxılmışdır. Bura zaman zaman restorasiya olunur. Restorasiya olunur. Kim içəri baxmaq istəyir, buradan baxa bilər. Şimdi burada ona girincə hissediliyor. Havalandırma sistemi ile ilgili bir sıkıntı var. O sıkıntı Rusların buraya saldırdığı sırada vurdukları top güllesi sonucunda o havalandırma sisteminin tertibatını dağıtmış ve ondan sonra da Sovyet döneminde onu kapatmışlar. Şu anda o havasızlığı ondandır. Yani yeniden bir restorasyon çalışması yapılması gerekir. O sistem tekrar düzenlensin, o havalandırma sistemi devrede olsun diye. Böyle de bir durumu var yani bildiğiniz. Ve ben burada özellikle şu mimari dokuyu gördüğüm zaman İran coğrafyasında da Anadolu'daki Selçuklu mimarisinde de ana hatlarıyla aynı şeyleri görüyorum. Ve bunların hepsi hatta Buhara tarafında da aynı dokuyu görüyoruz. Şimdi bu çok önemlidir ki bizim için kültür toplumun temel dinamiklerinden bir tanesidir. Oraya da gidiyorsun, buraya da gidiyorsun. Bu bizim için adeta bir dildir, bir anlatımdır. Oraya gittiğin zaman kendine özgü bir şeyler buluyorsun. Bunlar bu milleti bütün tutabilecek önemli bir donedir. Evet, teşekkür ederim. Bir de başımda ağrıdır. Vallahi adam sıkıntı. Elə bilin ki, eski şehirden yeni bir şehire. Yani burada bir dizide. Evet. Ama çok güzel bu. Çınar, Gence çok güzel. Gördüğünüz Türkiye hava, eski bir hava olur. Bu, tanışmaz.
eskilik bir sintez yaranmış burada. Yani hem de Gəncənin tarixinin də bir göstərgəsidir, göstəricisidir. Mayıs 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti Tiflisdə elan olundu və ilk baş kəndi Gəncə idi. Çünki Bakı erməni daşınan işğalində idi və Cümhuriyyətimizin ilk hükuməti bax bu binada olmuş. İndi bu bina muzeydir, muzədir. Qarşı tərəfdə də həmin binanın düz qarşısında, orada da olan o binada da hökumətin iclasları orada keçirilir. İndi keçək içəri baxaq. 20 dəqiqə burada bu binanı izləyək. Bunlar bizim askeri bakanlarımız, Ayyaş Prezisəmən ve Cumhuriyetimizin kurucusu Mehmet Emin Resulzade, ilk başbakanımız Fethullah Gülen Poyski, ikinci başbakanımız Nesip Bey Yusufbeyli Gəncədə doğdu ve Gəncədə çoxlu sayda Cumhuriyetimizin bakanları olmuş, şehit zamanlılar olmuş, yani burada emniyet görevliler olmuşlar, emniyet bakanları olmuşlar. Yani burada her şey yazılıdır gördüğünüz gibi. O bizim istiqlal bəyannaməmizdir. Gəlin ondan başlayaq. İstiqlal bəyannaməmizin əsgər orijinalını burada saxlamışlar. Gördüyünüz kimi. 28 may listə deməli 26 kişi deməli Rusiya Seyminin 44 müsəlman üzvü olub, yəni parlamentoda. Onlar gəlib Tiflisdə Azərbaycan istiqlalını yapmışlar, Gürcülər Gürcüstan istiqlalını yapmışlar, Ermənilər də özlərini, Ermənistanlı. Yəni, əslində Ermənilərin, ora Ermənilərin əsli toprağı deyil, yəni, Rusiyanın baskısı ilə olmuş, bir də Osmanlıdan, Osmanlı məcbur olmuş buna onay verməyə. 26 kişi istiqlal bəyannaməmizi, bax, böylə yazmış. İstiqlal bəyannaməsində nə yazılır? Bugündən itibarən Azərbaycan xalqı hakimiyyət haqqına malik olduğu kimi Cənubi Şərqi Zaqafqaziyadan ibarət Azərbaycan dəxi kamil əl-hüquq müstəqil bir dövlətdir. Biraz da Osmanlı, eski Osmanlı hüquq dövlət. Müstəqil Azərbaycan dövlətinin şəkli idarəsi Xalq Cumhuriyyəti olaraq təqərrür ediyor. Azərbaycan Xalq Cumhuriyyəti bütün millətlər və bilxasisə həmcivar olduğu millət və dövlətlərlə münasibət həsənə təsisinə əzm edər. Yəni, iyi münasibətlər. Yurtda sul, cihanda sul. Aynısı. Azərbaycan Xalq Cumhuriyyəti millət, məzhəb, sinif, silk və cins fərqi gözləmədən qələmrəvində yaşayan bütün vətəndaşlarına hüquqi, siyasiyyə və vətəniyyə təmin edər. Azərbaycan Xalq Cumhuriyyəti ərazisi daxilində yaşayan bil cümlə millətlərə sərbəstanə inkişafları üçün geniş meydan bırakır. Yəni, hər millət, yəni bu olmuş kəndi kültürünü yaşayabilir. Tabi 100 il öncə. Məclis müəssisən toplanıncaya qədər Azərbaycan idarəsinin başında aray ümumiyyə ilə intixab olunmuş, seçilmiş Şuray Milli və Şuray Milliyə qarşı məsul hökumətin müvəqqəti durur ki, biz indi həmin o məsul hökumətin binasındayız. O bir bölümlərə keçək. Bunların konularından bəzi bizim hökumətli binasıdır, Cumhuriyyətimizin kurucuları bir araya gəlirlər. Ermənistan və Topçubaşı, Poyski və Nəsibə Yusufbəyli. Bunlar fotolarından zaten bəllidir. O sırada Resulzadə İstanbul'da mı? Resulzadə həm Batuma getdi, həm İstanbul'da. Resulzadə Cumhuriyyətin kurucusu başbakan olmaqdan imtina etdi. Parlamentonda başkan olmadı ama getdi Cumhuriyyətimizi dünyada tanıtmağa. Özellikle İstanbul'da. Yani bu dünyada analog olmayan bir şey ya. Adam Cumhuriyeti vurur, der ki ben Cumhurbaşkanı olmuram. Ben gelirim sizin seferiniz olmalı, gelin dünyaya tanıtırım sizi. Yani bu gerçekten bizim üçün gurur yerimiz. Fotoları da görürsünüz. Nesip Bey, Yusuf Bey, Hasan Bey, Ağayev, Halil Asman Mədov, burada da böyle bir yer, bu da Gəncəli, burada doğmuş. Bunlar
Önce orada gördüğünüz Cumhuriyet'in kurucusu Bayatlı'ydık. Mehmet Emre Suzade ve İç Başbakanlığı Sedat. Bu demecini biz okuyun bize. Arkadaşlar, 28 Mayıs 1918 yılında Azerbaycan Cumhuriyeti'nin kurucusu Mehmet Emre Suzade'dir. Yani bu inkar olmaz bir faktı. Yani Mehmet Emir Resulzade öz siyasi, içtimai faaliyetiyle Cumhuriyetimizin kurulmasında birinci şahsdır. Onun yanında Elmerdan Bey Topçubaşov, Nesip Bey Yusufbeyli, Xəlif Has Məhmədov, Fəthi Elxan Xoysinin iki başbakanımız, Şeyh Samanlılar, Rəfi Bəylilər və 96 kişi olurlar. Bir cumhuriyeti qurmaqdan 96 kişi olurlar cəmi. Amma Şərqdə, Müsəlman Şərqində, Türk dünyasında ilk cumhuriyyəti bizə yaşadırlar, o gururu bizə yaşadırlar. Niyə məhz cumhuriyyət ilk Azərbaycanda yarandı? Bunun da tarixçəsi var. Azərbaycanda ilk aydınlanma dönəmi 19-cu yüzillikdə yarandı. Bu aydınlanma döneminin sonucu olaraq Müsəlman Şərqində ilk tiyatro bizdə yarandı, 1870. İlk qəzetə bizdə yarandı, Həsən Bəy Zərdabi, ikinci qəzetəsi biz ziyarət etmiyorduk. Və ilk opera bizdə yarandı, Üzeyir Hacıbəyov yarandı 1907-ci ildə. Və o aydınlanma sürecinin sonucu olaraq Şərqin ilk sivil, demokratik, yəni bəşəri dəyərlərə dayanan bir cumhuriyyəti də məhz Rəsulzadəv onun silahdaşları tərəfindən Tiflisdə yarandı. Sonra Gəncə ilk baş kənd oldu və gördüyünüz bin altında sizə məlumat verdim. Kimdir Məhəmməd Əmir Rəsulzadə haqqında burada qısa məlumat var. Azərbaycan görkəmli dövlət ictimai siyasi xadimi, jurnalist, publisist, Azərbaycan Xalq Cumhuriyyətinin banilərindən və siyasi mühacirətinin liderlərindən biri. Mən deyirəm ki, banisi. Zərafqaziya seyimi buraxıldıqdan sonra 44 Azərbaycan deputat Tiflis şəhərində 27 Mayıs'da Qafqaz Canişinin iqamətgahında özlərini Milli Şura elan etmiş və Azərbaycan idarə edilməsini öz üzərlərinə götürmüşlər. Məhəmməd Əmir Rəsulzadənin sonsuz sayda deyimləri var. Ən böyük deyimlərindən biri budur. Bir kərə yüksələn bayraq, bir daha inməz. Bunu gəncliyə hitabən demiş və Azərbaycanın siyasi tarixində Məhəmməd Əmir Rəsulzadə qədər yəni yolumuzu işıqlandıra biləcək siyasi xadim yoxdur. Davam edelim. Qanun verici orqanları 17 sentyabr 1918-ci il tarixində Bakıya köçdükdən sonra həmin noyabr ayında Azərbaycan parlamenti yaranması haqqında qərar qəbul olundu. Bax, bu gördüyünüz bu fotolar parlamentin açılışı da 7 aralıqda açıldı Bakıda parlament. Nədən 17 Eylül'də Gəncədən Bakıya köçdü? Çünki 15 Eylül'də Bakı Daşnak və Bolşeviklərdən azad edildi həmin dönəmdə. Və biz hər zaman ki söylərik, Anadolu Türkünə bir vəfa borcumuz var. Nuri Paşa öndərdiyində, Həlil Paşa öndərdiyində olan Qafqaz İslam Ordusu Bakıya gəldi və Bakını azad etdi. Mən özüm doğduğum Salem şəhərində belə o savaşlar olmuş, Kürdəmirdə savaşlar olmuş, Göyçayda savaşlar olmuş və o savaşlar sonuncu savaşda Bakı uğrunda olmuşdu. Sonra da o savaşlar davam eləmiş. Orada Azərbaycan parlamentosu haqqında məlumat var. Parlament Elmerdan Bey Topçubaşov, parlamentin sədri Həsən Bey Ağayev isə sədrin birinci müavini seçilmişlər. 17 ay davam etmiş Azərbaycan Xalq Cumhuriyyəti parlamentinin 145 iclas keçirilmişdir. Öz fəaliyyəti dövründə parlamentin müzakirəsində 270-dən çox qanun layihəsi çıxarılmışdır ki, onlardan 230-a yaxını qəbul olunmuşdur. Yəni 17 ay içərisində 230 qanun qəbul edilmişdir. Çox böyük rəqəm. Yəni çox devlətlərin yapa bilməyəcəyi. Azərbaycan Dövlət Universitesi, bənim də məzun olduğum universitetin 1919-cu ilin sentyabrın 1-də təsis olunmuşdur. Bugün də o universitet var. 1919-cu ilin martında Azərbaycan dilində ilk kitabxana, həmin ilin 7 dekabrında isə ilk milli muzey açılır. Hətta bütün savaş şərtlərinə rəğmən muzey belə açmışlar, kütüphana belə açmışlar. Parlamentin 1920-ci ilin aprelin 27-sində keçirilən son iclasında hakimiyyətin dinc yolla bolşeviklərə təhvil verilməsi haqqında qərar qəbul edilmişdir. Nədən? Nədən parlament 17 Nisan'da, 18 Nisan Bakının işğal günüdür bolşeviklər tərəfindən? Azərbaycan ordusu, Azərbaycana Türkiyədən gələn ordu
zaten kalabilmezdi. Antantanın şartları var idi. Rusya'nın da koşulları Azerbaycan'ın gelip seyrederlerdi. Türkiye'ye yardım için gelip Azerbaycan'dan geçmeyi şart gibi sürdüler. Azerbaycan mezun oldu ama sınırı geçenden sonra onlar işgala başladılar. Yani Azerbaycan Halk Cumhuriyeti'nin kurucuları hemen gün iclasında karar kabul ettiler ki bizim zaten yüzümüz olmayacak. Hiç olmasa orada Mehmet Ali Resulzade'nin Bolşevikler tabel bir sözü var. Der ki eğer geç şeyden siz buranın Rusya'nın bir şöbesi eylemeyecekse buyurun idare edin. Zaten Ruslara tehdit verilmedi Bakı. Azerbaycanlı Əl-Heydər Qarayev, Həmid Sultanov, Səməd Ağa Ağamalıoğlu, Çingiz İldırım və başqaları ki, türk idilər, Azərbaycan türkləri idilər. Nərimanov sonra Moskvada idi, sonra döndü. Onlara təhvil verir ki, gəlin, heç olmasa hakimiyyətdə sizlər olun. Amma Rusiya, Moskva onları qəbul edəmədi. Hakimiyyətin başına hər zaman Ruslar gəldi, hər zaman Kirov gəldi. Ondan sonra gələnlər Ruslar oldu. Şamiyan da Şamiyan 1918-ci ilin sentyabrında güllələnmiş. Onlar ondan öncəki dönəmdir. Mən 20-ci ildən sonraki dönəm deyirəm. Yəni demək istəyirəm ki, o təslim də özümüzə verildi ki, arkadaş mən ki sağçıyam, mən istəmirsiniz və bizim millətimizi təhlükədə qoyuruqsa, tamam siz solcusuz, gəlin sizə verək hakimiyyəti. Solcular da zaten Azərbaycanın kəndi Rusiyaya təqdim etdilər maalesef. Biz 70 il Rusiyanın bir sömürgəsi oldu desəm biraz yanlışlıq da olabilir. Azərbaycan, məsələn, bizdə son dönəmə 10 milyonun civarında insanımız var, nüfuzumuz var. 10 milyon civarında insanın ana dilində hər zaman təhsil haqqı olur. Məsələn, Güney Azərbaycanda 35 milyon insan var, onların da ana dilində təhsil haqqı olur. Amma Azərbaycanın iqtisadiyyatı, ekonomisi hər zaman Rusiya tərəfindən sürdürüldü. Hər zaman. Azərbaycan 15 Rusiyanın cumhuriyyətlərindən, yəni Sovetlər cumhuriyyətlərindən biriydi ki, kəndi ayaqları üstündə qala bilərdi. Yəni o qədər güclü ekonomisi. Amma Azərbaycanın varını aparırdılar Leningrad, indiki Peterburqda o şehri saxlayırlar Azərbaycanın varını. Yani bunlar geri şeylər. Azərbaycan insanını bir ideolojidə saxladılar. Bizim yaşayan təkcə musiqimiz oldu. Musiqimiz çox üst kalitədə, yüksək seviyyədə yaşadı. Tiyatromuz ideolojinin əsri oldu. Kinomuz ideolojinin əsri oldu. Aşağı yuxarı bizdə incəsənət, sənət yaşadı. Amma ekonomimiz və tariximiz saxtalaşdırıldı. Bizim 1920-ci ilin 27 Nisanından sonraki tariximiz. Buyurun. Anadolu'ya yardıma gidecek ya, öyle bir karşılıklı konuşma olmuş ve biz Anadolu'ya gitmek için mecburuz buradan geçmeye. Ve Resulzade de parlamentoda bir konuşma yapar. Bir grup 3 gün parlamentoda tartışma vardır. Bu bir oyundur diye bir grup. Sonra gelip tanıdık. Sonunda Resulzade son konuşmayı yapar ve şöyle bir konuşma yapar. Efendim, biz Kafkas İslam Ordusu'nun Anadolu'nun sayesinde bu cumhuriyeti ayakta tutabildik. Ve bugün Anadolu'nun bize ihtiyacı varsa, bu riski almamız gerekiyorsa biz bu riski almalıyız. Ve ordu girer, 5. gün sorarlar işte hareket ne zaman, Anadolu'ya gidilecek ya diyor. Diyor ki 2. bir emre kadar Bakü'de kalmamız emrolunmuştur. Yukarıdan gelen talimat budur. Ve kalış o kalış 91'e kadar devam etmiştir. Bu gördüğünüz fotoda demek ki bura Bakı'dır. Abi bura Bakı'dır. Bura Bakı'dır. Yani, Kafkas İslam Ordusu'nun bayaları işaret ettim. 15 Eylül'de Bakı'nı azad edeyiz. Bak bu günler hal-hazırda biz Gence değil. Hemen tarihe gider Gence. Cumhuriyetimizin başkəndiydi. Həmin tarixdən sonra 17 Eylül'də məhz bax bu ordunun, Qafqaz İslam ordusunun Bakıya girişindən sonra, Bakı azad olunandan sonra başkənd olarak isim. Burada gördüyünüz deməli bu foto foto əsəri, eyni zamanda bu gördüyünüz eksponatlar həmin Qafqaz İslam ordusunun nəfərlərini göstərir. O da gördüyümüz ki bina var. O hal-hazırda Azərbaycan Elmlər Akademiyasının binasıdır Bakıda. İstiqlaliyyət prospektində. Bu əmlək başa.
28 Mayıs'ta Tiflis'te Cumhuriyetimiz tesis olduğundan sonra ilk hükümetimiz kurulur. Yani parlamento kurulana kadar. Hemen dönemde de Milli Şura ve hükümetimiz bak bu binada faaliyet gösterir. Ve bizim ilk başbakanımız Fethullah Gülen Koyski'dir. Fethullah Gülen Koyski bizim ilk başbakanımızdır. Haziran ayında bizim ilk hükümetimizin iclası geçirilir. Ve burada bu masada da Fethullah Gülen oturmuş ve buradan Azerbaycan Cumhuriyeti idare edilmiş. Ruhu şadız. Azerbaycan, Azerbaycan, ey kahraman evladın şanlı vətəni. Senden ötürü kan vermeye cümle hazırız. Senden ötürü kan tökmeye cümle qadiriz. Üç rəngli bayrağınla məhsul yaşa. Minlərlə can qurban oldu. Sinən hərbə meydan oldu. Uyğundan keçən əsker hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban. Sənə min bir məhəbbət sinəndə tutmuşmuşam. Namusunu hifz etməyə, bayrağını yüksəltməyə cümlə gənclər müştaqdır. Azərbaycan, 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 Azərbaycan. Yəni 4 dəfə Azərbaycanla bizi himnimiz bitər. Bəzi verilərə görə, bəzi məlumatlara Əhməd Cavaddır. Bəziləri də onun Hacınski olmasın deyə, Cəmal bəy Hacınski olmasın deyə. Amma bizdə rəsmi olaraq Əhməd Cavad və Hüceyr Hacıbəyov bu dəstəsidir. 102 Hal-hazırda İstanbul Azərbaycan Kültür Evi üzvləri ilə bərabər Azərbaycanın mirvarisi olan Göygölə inirik. Soydaş proqramının əziz izləyiciləri bizdən ayrılmayın. Bərabər Göygölün o gözəlliklərini qardaş Türkiyədən gələn, Türkiyənin ayrı-ayrı nöqtələrindən gələn öz dəyərli dostlarımızla, qonaqlarımızla bərabər izləyək. Buyurun.
Göl. Buna benzer çok göller var. Mesela biz Afyon'da gittik. Orada da aynı. Böyle. Ama mesela orada bu yapılaşma yapılmamış. Olduğu gibi tabii duruyor yani. Olduğu gibi tabii. O da çok güzel yerler ama burası çok güzel bir yer. Gerçekten çok güzel. Bir manzara. Güzel bir göl. Türkiye'de de benzer göller var ama yani etrafı tam doğal bu kadar ağaçlarla korunmamış. Yani böyle yerleşim, restoranlar, oteller o şekilde yapılmış. Mesela Eğirdir Gölü de benzer bir göl. Ama çok fazla orada dinlenme tesisi bilmem ne olduğu için biraz doğallığı bozulmuş durumda. Bir de buranın tabii önemi bizim için tarihinden geliyor. Yani yaklaşık birkaç yıl önceye kadar değil mi şey olmamış. Ziyarete de açık değil. Aynı zamanda yukarıdan Ermenilerin atışlarının tehlikesi var. Can güvenliği yok. Yani böyle bir zamana denk gelmiş olmak ve bize yine böyle bir ayrıcalığı sağladığı için Azerbaycan Dostluk Derneği'ne, Kültür Evi'ne ve sizlere, Rıfat Bey'e, gazetecimiz Cavit Bey'e çok teşekkür ediyoruz. En kısa zamanda tekrar görmek dileğiyle diyoruz. Sağ olun. Burada olmak gerçekten çok güzel. Tertemiz bir doğa. Yani Türkiye'de gerçekten bunun gibi bir takım göller var. Bizim de güzel güzelliklerimiz var. Ama biz hem yapılaşmayla hem de piknik alanı olarak kullandığımız için kirleterek göllerimizi berbat etmiş durumdayız. Şu anda bakıyorum bir tane bile çöp yani zibil yok. Bir damla bile çöp göremiyorum. Bu inanılmaz bir şey. İnşallah bizim ülkemizde de göllerimize bu şekilde dikkat ederiz. Tabii ki burada gölün temizliğinin ziyaretçi sayısının az olmasına da bağlı olabilir ama korumamız gerekiyor. Hem buradaki doğal güzelliklerimizi hem de Türkiye'de ülkemizdeki doğal güzelliklerimizi korumamız gerekiyor. İnşallah Türkiye'den insanlarımız buraya gelir tekrar ve bu güzellikleri görür, mutlu olur. Biz çok mutluyuz. Teşekkür ederim. Evet, dünden bugüne kültürel zenginlikleri, doğal güzellikleri sağ olsun gösteriyorlar. Biz de bunları görmenin mutluluğunu yaşıyoruz. Buna vesile olan herkese teşekkür ediyoruz. Hikmet Bey, Fırat Bey, Cavit Bey. Sizlere ne mutlu. Bir daha görmek dileğiyle diyelim. İnşallah. Bize bu kültürel güzellikleri tanıttığınız için çok teşekkür ediyoruz. Öncelikle Hikmet Bey ve Fat Bey'e ve Cavit Bey'e. Çok merak ediyordum Göl Gölü. Bayıldım. Süper bir yer. Herkese tavsiye ederim. Tekrar gelebilirim de. Sağ olun. Hikmet Bey'in ve Rıfat Bey'in sayesinde çok güzel yerler izledik, gezdik. Çok memnun kaldık. Bir daha geleceğiz inşallah. İnşallah. Ay nani nay, bugün ayın üçüdür de gülüm nanay nay nani nay. Girme bostan içidir yar, girme bostan içidir. Girme bostan içidir yar, girme bostan içidir. Dudakların tam şeker, dudakların tam şeker. Haleyli, haleyli. Dilim badam içidir haleyli, haleyli. Nerede dayı? Partner aranıyor. Nerede? Özellidir, ellidir. Ellisi de bellidir, bellidir. Kəpəldim nəhir baxır, hərdən şimşəy quru çaxır. Kəpəldim nəhir baxır, hərdən şimşəy quru çaxır. Bilir qulaqlar axır, bilir qulaqlar axır. Ey
Biz burada olmaktan son derece memnunuz. Güzel hava, güzel yüzler, ondan sonra güzel deniz, her şeyin en üstün seviyede olması. Ondan sonra havanın değişik, çok, çok güzel olması insanı mutlu ediyor. Gerçekten mutlu ediyor. Çevremiz de çok güzel. Evet, çok güzel. Çıktık mı güzel? Aferin. Size çıktık. Nasıl gidiyor? Ama çok güzel. Çok güzel. Çok güzel. Kendi vatanımda gidiyor. Yeniden gelmek istiyor musunuz? Evet. Abi ben geçeceğim. Kısa süre. Hoşunuza gitti mi? Çok güzel. Hoşumuza gitti her yer. İlgi alaka da güzel. Burası bizim yavru vatan. Hem kardeşimiz. Ha geliyoruz. Evet. Güzel. Öyle değil mi? Evet. Her an, ey bahır doymuş ramazan taşında.